Salam. Bugün biz test toplu içeriden sitasiya meselelerine başlayacağız. Sitasiya meselelerinden orada birinden iki birbirine oxşardı. Üçünden dört birbirine oxşardı. Yani biz bugün birinden üçü işleyirik. İkinden dördü siz özünüz bakıp halledebilirsiniz. Sitasiya bir de deyir ki, Nihat dostuna zəng etmək istəyir. 7 rəqəmli telefon nömrəsinin son 3 rəqəmini yaddan çıxardı. Telefon nömrəsinin son 3 rəqəmindən biri B, digərindən A-dan 2 vahid böyükdür. Deməli B A-dan 2 vahid böyükdür. O birisindən C-dən isə 3 vahid kiçikdir. Deməli B C-dən kiçikdirsə C B-dən böyükdür. 3 vahid. Bu rəqəmlər B kvadrat bərabərdir AC şərtini ödəyir. Telefon operatorunda zəngin hər dəqiqəsi, deməli hər dəqiqə 3 qəpiklə hesablanır. 10 dəqiqədən artıq danışan abunəçi üçün ümumi danışıq haqqının 10% qədər güzəşt tətbiq olunur. İndi yaddan çıxan bir rəqəmləri tapın birinci sualda. Yaddan çıxan rəqəmləri tapaq birinci sualda. Deməli biz bundan istifadə edəcəyik. B kvadrat bərabər də AC. Bunun üçün buradan A-nı tapaq. B çıxılsın 2. Buradan da C-ni tapaq. B üstə gəlsin 3. Və burada qoyaq. B kvadrat bərabər də B çıxılsın 2. B üstə gəlsin 3. Mötərizələri vurub açaq. B kvadrat. 3 dənə 2 dənə burada B var. Plus B olar. Minus 6. Bunlar gedər. B minus 6 bərabər də 0. B bərabər də 6. Və aldığımız cavabı, baxın, aldığımız cavabı burada qoyuruq. A bərabərdir. 6-dan 2 çıxıram. 4. Bundan da üstünə 3-ü gəlirəm. 9. Deməli, yaddan çıxan rəqəmlərim olur. 4, 9, 6. İkinci suala baxaq belə nədir? İkinci sual da deyir ki, telefon nömrəsinin son 3 rəqəmini əmələ gətirdiyi 4-ə qalıqsız bölünür. Son 3 rəqəmini əmələ gətirdiyi ən böyük son 3 rəqəmin əmələ gətirdiyi ən böyük ədədi tapın. Deməli, ən böyük ədədi tapın və 4-ə qalıqsız bölünür. 4-ə bölünmə əlamətinə görə son 2 rəqəmi 4-ə və yaxud sonu 2 sıfırdan qutaran ədədlər 4-ə qalıqsız bölünür. Deməli, biri elə 496-dır, biri də 964-dür. Bunlar içində ən böyük 964-dür. İkinci suala baxaq. Dostuna zəng edən Nihat onunla 20 dəqiqə fasiləsiz danışmışdır. Danışıq xərcini qəpiklə hesablayın. Deməli, 20 dəqiqə fasiləsiz danışıb. Burada qeyd eləmişik, hər dəqiqəsi 3 qəpik isə 20 dəqiqəsi olar 60 qəpik. 10 dəqiqə artıq danışıb 10% güzəşt olunur. Bu, 20 dəqiqə danışıbdır. Deməli, buna güzəşt tətbiq olunacaq. 60-ın da 10% güzəşti, yəni 90-a vurub, 100-ə bölürük. Bu da eləyir 54 qəpik. Yəni 60 qəpik verməliydi, amma 4 qəpik verəcək. Sitasiya 2 ondan eynidir. 3-ə keçək. İstədir ki, dənən 6 oğlan və 5 qız üzvü üçün sərfələnk hazırlamalıdır. Deməli, 6 oğlan var, 5 qız. Sərfələnk hazırlamalıdır və əsas hissələrin ölçüləri 25 və 30 olan düzbucaqlı formasındadır. 25 olan düzbucaqlı, deməli 30 və 25 olan düzbucaqlı formasında kağız parçasının qonşu tərəflərinin ortalarını birləşdirən düz xətlər boyunca kəsib atmaqla. Deməli, bunları birləşdirən düz xətlər kəsib atmaqla. Kəsib atmaq bunları nəzərdə tutur. Bunlar kəsib atılır və bizim çərpələngimiz, baxın, bu olur. Belə bir çərpələng düzəldilir. Bir oğlan, deməli, bir oğlan 2 çərpələng, 1 qız, 1 çərpələng hazırlayırsa, bu çərpələngin əsas hissələrinin ümumi sahasını tapın. Deməli, mən çərpələngin 1 çərpələngin sahasını tapsam, sonra bunu hesablayacağım. Buna dedi ki, düzbucaqlı tərəflərinin orta nöqtələrini birləşdirən. Bunlar bərabərdir, deməli. Baxın, bu düzbucaqlı, əgər bunları çəksəm, mən bu düzbucaqlını 8 dənə bir-birinə sahəcə bərabər 3 bucağa bölmüş olurum, düzbucaqlı 3 bucağa. Ya da belə deyək, baxın, bu düzbucaqlı, bu düzbucaqlı ilə bu düzbucaqlılar bir-birinə sahəcə bərabərdir. Biz də bilir ki, düzbucaqlı diagonalı onu sahəcə bərabər 2-3 bucağa bölür. Yəni, bu sahə buna bərabərdir. Eyni zamanda bunlar bir-birinə bərabərdir S. Yəni, 8 dənə burada S-im var.
Deməli çərpələngin sahasını tapmaq üçün mən nə edirəm? Bunun 30 və 25 verib. Ümumi saha 30-u vururam 25-ə, 25-i 3-ə vuranda 75, bu elir 750. İndi ümumi saha 750-ni bölürəm 8 dənə bıçağım var. Vururam 4 dənəsini çərpələn düzəldirəm. Bunu ixtisar eləyirəm. 750-ni 2-yə böləndə 375, 375. Deməli bu çərpələngin sahəsi 375-dir. İndi bir oğlan 2 çərpələng. Birinin sahəsi 375-dirsə, 2 çərpələngin sahəsi 2 olsun 375. Üstə gəl. Bir qız bir çərpələng düzəldi. Biri də ehtiyac yoxdur 375-ə vurmağa. 375 eləyir. Deməli bunu vuranda 750 üstünə 375 gələndə bu deyilər 5, 12, 1, 1125. Ümumi sahalar 1125. 8-ci suala baxaq. Deyir, çərpələngin hazırlanması zamanı kağızın neçə faizi içkiyə gedib? Neçə faizi deyir? Deməli, kəmiyyətin dəyişməsinin faizli ifadəsindən istifadə edə bilərəm. Yəni, böyük kəmiyyətdən kiçik kəmiyyəti çıxıb, əvvəlkini bölüb 100-ə də vura bilərəm. Əslində, bu 50 faizdir. Nəyə əsasən? Baxın, 8 dənə bərabər dedik ki, 3 bıçağa bölünüb. Və bunun 4 dənəsi götürülüb çərpələngin sahəsi. Bu 2-də 1 eləyirdi. 2-də 1 100-ə vursam 50% eləyəcək. Amma belə yazmaq olar. Böyük cəmiyyət 750 ümumi sahədir. Çıxırıq. Bu bizdə deyir ki, 2 gedən. 2-yə gedənlər bunlardır. Baxın 1 2 3 4. Bunlar elə eynidir. 4 dənəsi, yəni 375 bölünsün 750 vurulsun 100. Bundan bunu çıxanda 375 verir. 750 vurulsun 100. Bu bunun yarısıdır. 2 ixtisar olunub, deyilir 50%. 9-cu sualda deyir ki, yarışmaq üçün təsadüfə seçilmiş 2 nəfərin birinin qız digərinin oğlan olması ehtimalını tapın. Deməli, burada qeyd eləmişik. 6 oğlandır, 5 qız. 6 oğlan, 5 dənə qızdır. Hərəsindən biri seçilir. Deməli, bu kombinizon 6 elementdən biri elə, bu da kombinizon 5 elementdən bir. Və ehtimalı istəyir. Biz də bilirik ki, ehtimalın klasik tərifinə görə ehtimal nəyə bərabərdir? Əlverişli halların bütün hallara nisbəti. Əlverişli halların, baxın, bu olacaq kombinizon, bir dəfə elə yazıq da elə burada kombinizon, 6 elementdən 1 vurulsun kombinizon, 5 elementdən 1. Ümumi uşaqların sayı 11 dənədir, 11-dən 2. Çünki deyir, ikisi seçilir də, amma hərəsindən 1 dənə. Bu ver 6 vur 5 eləyir elə. 11 faktorial, 2 faktorial, 9 faktorial. Bu 30. 11-ə açaram 9-a qədər. 11 vurulsun 10 verər. 9 faktorialı yazsam gedəcək. Burada qalır 2 faktoru. Bu mərtəbəli kəsirdə 2-də yuxarıya gəlir. Bu 0-ə atay. Bu eləsin 6 bölünsün 11. Deməli 11-də 6 ehtimalla. Deməli, bir qız, bir oğlan seçilir. Bugünlük bu qədər. Növbəti dərsimizdə situasiya məsələlərinə davam edəcəyik. Qulaq asılıza görə təşəkkür edirəm. Abunə olmağı və paylaşmayı unutmayın. Sağ olun.